Salam əziz TV izləyiciləri. Mən Maksud Mahmudov. Yəqin ki, bu günləri hamınız YouTube portal saytında doğrudan çox təsir edici bir dənə məqam oldu ki, əskər sağ salamat evinə gəlir, yaşlı anası iməkliyə bir 20 metr oğlunun qabağına gəlib ayaqlarını qucaqlayır. O sujeti görüb, gözü dolmayan mən bilən insan olmaz. Mən niyə görə bunu başladım belə danışmağa bu haqda? Sağ olsun orada döyüşüb sağ salamat evinə qayıdan balalarımız. Bugünkü gün hələ ki döyüş qutarmayıb. Bugünkü gün döyüş bölgəsində olan balalarımız sağ salamat qayıtsınlar. Yaralılar tez yaralarına Allah şəfa versin və o anaların qabağında baş əyirik ki, elə şəhid oğlanlarını verdi. Bu günləri biz Qarabağımızı neçə faiz da olsa geri götürə bildik. Baxmayaraq ki, qələbəmiz rusların ayağına yazıldı. İnşallah o da yerini çatacaq. Mən buradan üzümü tuturam bütün məmurlara, bütün nazirlərə, bütün deputatlara və İlham Əliyevə. Bəli, hamımızın evində, özüm də içində olmaqla, hamımızın evində bugünkü gün balalarımız var. Kiminkinin yaşı çatır, kiminkinin yaşı çatmır. Hansımızın həyat yoldaşı, hansımızın anası sağ olanlar, sağ salamat cəhvədən qaydan, 2-ci Qarabağ savaşından qaydan oğlunun qabağına elə iməkləməkləyə gedib. Hə? 125 deputatlar, nazirlər və Mehriban xan, bəlkə sən oğlunun qabağına elə iməkləməkləyə gəlmişsən. Və yaxud mənim uşağım, və yaxud qardaşım oğlu sağ salamat evə gəlibsə, görün mənim yoldaşım və yaxud onun anasım onun qabağına iməkləməkləyə gəlib. Yox, mən bunu niyə deyirəm? Biz bugünkü gün evinə sağ salamat qayıdan balalarımızın, yaralılarımızın qayğısına qalmalıyıq. Qoymamalıyıq ki, Rövnənd Abdullayev kimi şərəfsizlər, 40-ı çıxmamış bir ailədən iki şəhid vermiş ailənin zaborunu söksün. Biz hələ şeylərə yol verməməliyik. Yol verməməliyik hələ şeylərə. Nə vaxta kimi yalandan dildə, əməldə başqa şeylər eləyəcək. Yenə başlayın burada artıq əsik bu hakimiyyətin, bu adını çəkdiyim məmurların trolları təhqir yazmağa. Sizin qardaşınız, balalarınız gəlməyiblər evə belə, analarınız belə iməkləməyib. Həmin o iməkləyən anaların çoxlarını görmüşəm. Qurban olum onlara. Onların da qabağında baş əyirəm ki, onların belə dünyaya övlad gətiriblər ki, ürəklərini, böyük ürəklərini güllənin qabağına verirdilər. Bax, bundan deyirəm. İlham Əliyev, Qarabağ, bəli, diyandırdın, 7 şəhərimizi aldıq, şəhidin qabağı kəsildi. Şükür, inşallah çalışarsınız, o bizləri də şanlı ordumuzun sayəsində geri alarıq, Rusun sayəsində yox. Amma yol verməyin ki, Bakıda Rusa qulluq eləyən erməni meyilli məmurlar, həmin balalarımızın, həmin şəhidlərimizin, həmin yaralılarımızın ailəsinə əziyyət versinlər. Sağ olun, əziz izləyicilər.